karantin rejimi ilə əlaqədar olaraq kafe və restoranlarda qəlyan çəkilməsi qadağan olunub. Amma Şəmkirin aşağı Seyfəli kəndində bu qadağalara məhəl qoymayan gənclər də tapılıb. Həmin şəxslər saxlanılıb. Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən sanitar karantin rejim qaydalarının təmin olunması istiqamətində Şəmkirdə rayon polis şöbəsinin əməkdaşları tədbirləri davam etdirir. Rayon polis şöbəsinin əməkdaşları inzibati ərazilərində xidmət aparan zaman rayonun aşağı Seyfəli kəndi ərazisində Nicat Qafarovun işlətdiyi çay evində müştərilərin koronavirusa görə qadağan edilən qəlyan avadanlıqlarından istifadə etməsi müəyyən edilib. Keçirilən sonuncu reyd zamanı rayonun Seyfəli kəndi ərazisində gizli şəkildə fəaliyyət göstərən, qəlyan avadanlıqlarından istifadə edən çay evi aşkar edilmiş, obyektin fəaliyyəti dayandırılmış. Bundan başqa çay evinə baxış zamanı müştərilərin sosial məsafə gözləmədiyi, tibbi maskalardan da istifadə etmədikləri aşkar edilib. Obyektdə olan ümumilikdə 5 nəfər saxlanılaraq polis şöbəsinə gətirilib. Onlar əməllərinə görə peşman olduqlarını gizlətdiklər. Sadəcə olaraq elə özümüz üçün getdik, qaqal dostlarımla. Otur dedi, xaric dilədilər, mən də verdim, dedim çəksin. Qonaq gəldim, elə ürəyim bir adını istədim, peşmanıq. İllədiyimiz əməldən peşmanıq. Karantin qaydalarını pozan obyekt sahibi və müştərilər barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib olunub və onlar müvafiq qaydada cərimə ediliblər.